Əzizlərim, bugün sizə Binəqədi rayonunda Zəngəzur Uşaqlıq Sarayının yaxınlığında küçənin adı Zəngəzur küçəsidir. İki sot torpağın içində yerləşən, iki mərtəbəli, 250 kvadrat metr olan yaşayışını bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, ev qoşabaşla inşa olunub, kürsülüdür. Şimdi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Hal-hazırda yine evde yaşayış var. Qiyməti 120 manatdır. 250 kvadrat metrdir. Bu evimizin qonaq otağıdır. Bura kuxna studiya. Bura evin giriş hissəsi. İstif oldu bu giriş hissəsi. Sanırım, bu dəhliz hamısı istif oldu. İndi isə ikinci mərtəbəyə daxil olduq. İkinci mərtəbə gəlib, burada yenə bir yataq otağı, yataq otağının içərisində yenə sanuzel. İkinci yataq otağı. Bu da üçüncü bir yataq otağı. Əzizlərim, evin qiyməti 120 min manatdır. Real alıcı üçün qiymətlə razılaşma ev yəsərinə olacaq.